Salam axşamınız xeyir hörmətli YouTube və TikTok izləyiciləri, sizlər yeniden xoş geldik. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Gülistan yolunda yerləşən Sünbül deyilən ərazidə siftafor var. Bax, həmin siftafordan 3 nömrəli, deməli Xəsəxana Xəsəxana istiqamətində böyük bir döngədə 2 sot torpaqda ola bilər bir balaca çoxdur. 2 böyük otaq və eyni zamanda 2 zal olan bax belə bir Həyət ev satılır. Qiyməti 40.000 manatdır. Qiymətində mütləq razılışma olmalıdır. İnsə bu ev haqqında sizə bir balaca məlumat verim. Hal-hazırda otaqlardan birini görsünüz. Bu otaq 7-nin 5-ədir. Onda deyim ki, yəni bu həyət evində olan otaqların divarını görmək mümkündür. Bax, qarşıda göstərirəm. Təxminən 80 santimetrdir ola bilsin. 70-80 santimetrdir. Bura isə deməli ikinci salondur. Bu zalın eni 3 uzunluğu 6 metrdir. Sənədi çıxarışdır, yəni asan xidmətdə alqı-satğa gedən sənəddir. Bura sizin mətbəğidir. Çox yaxınlıqdan 2, 4, 5, 14 və 25 nömrəli marşrutlar istəyir 1 tonluq subaqlar. Hamamın bax bu cürdür, bir dəqiqə gözləyin. Hmm. Hamamın bax gördüyünüz vəziyyətdədir. Yəni bu HETV-nin təmir qarşısında gördüyünüz necə var, o divarda çəkirəm 4 ədəd ağac növü var. İndi isə deməli bir böyük otağa eyni zamanda ikinci zala keçirəm. Qiymətim 40.000 manatdır. Qiymətində mütləq razılışma olmalıdır. Bax bu zalın uzunluğu 7, en isə 3 metrdir. Arxadakı otağın uzunluğu 8, eni 5 metr. Burada da həmin divarlardan var. Yəni bax bu deməli bu göstərdiyim 7-nin 5-ə, eyni zamanda 8-in 5-ə olan otağın arasında bax belə bir qapı da görürsünüz. Yəqin ki qapı var. Həmin qapı hal-hazırda bağlıdır. Bura isə ən böyük otaqdır, yəni 8-in 5-ədir. Sənədi dediyim kimi çıxarışdır, yəni asan xidmət tələb qısadgedən sənəddir. Bax necə görürsünüz, pa fakt budur. Qiyməti 40.000 manatdır. Qiymətində mütləq razılışma olmalıdır. Sizlərə uğurlar.